Külək nəticəsində ağaclar qırıldı, binaların dam örtüyü uçdu. Vaxtaşırı belə süjetlər təqdim edirik. Sırada da belə faktdan danışacağıq. Məsələ ondadır ki, hadisə bir neçə gün öncə olub, təbiət hadisəsinin gücünə tab gətirməyən dam örtüyü yerindən oynayıb və bu vəziyyət günlərlə belə davam edib. Ta ki, Nərimanov rayon sakinləri ayırbı xəbərə müraciət edənə qədər. Fətəli Xanxoyski 112 ünvanındayıq. Güclü külək binanın dam örtüyünü yerindən qoparıb. Bu isə sakinlər üçün təhlükə yaradır. Əlbəttə ki, təhlükə qopur, tökülür. Sabah düşər bir uşağın üstünə düşər, maşının üstünə düşə bilər. Təhlükə yaranır. O görə də düzəltdirmək lazımdır ona. Bəs nə vaxt düzələcək sualı ilə üst tutduq cavabdeh quruma. 115 saylı mənzil kommunal istismar sahəsinə. Qurumdan bildirildi ki, artıq məsələdən xəbərdardılar. Güclü küləklər əsirdi, ona görə də işləmək mümkün deyildi. İndi tərəfimizdən tədbir görür, yaxın saatlarda, yaxın vaxtlarda bərpa edib, yəni yekunlaşdıracaq işləri. Heç bir təhlükə qalmayacaq. Elə də oldu. Çox keçmədi ki, qurumun nümayəndələri əraziyə yollandılar və sözü gedən binanın dam örtüyündə təmir bərpa işlərinə başladılar. Loğman Avaz, Şamil İsmayılov, Südabə Sabirqızı, ARB Xəbər.